Kanalımıza müraciət edən Adil Nəcəfov iddia edir ki, keçmiş Nəqliyyat Naziri Ziya Məmmədovun nəqliyyat sektoruna təyin etdiyi qohumları ona dəfələrlə hədə qorxu gələrək onun marşrut xətti üçün rüşvət alıblar və vətəndaşdan onların şirkətindən avtobus almasını tələb ediblər. Hədə qorxulara davam gətirə bilməyən vətəndaş onların tələblərini yerinə yetirsə də Ziya Məmmədov vəzifədən uzaqlaşdırıldıqdan sonra Adil Nəcəfov haqqını tələb etmək üçün mübarizəyə başlayıb. Bir çox dövlət qurumlarına müraciət etdiyini bildirən vətəndaş məsələnin həllini tapmadığını deyir. Təfərrüatlar video reportajı. 2004'te ben nəqliyyat sektorundayım. Ziya Məmmədov ki, 2008'de hakimiyyətə gələndən sonra bize 2010 yılında məsləhət verdiler ki, orta tutumlu maşınlar almaq lazımdır. Ve maşınları da özleri getirmişler. Şahin maşınlarıydı Kitay'dan. Siz nəqliyyat sektorunda işte çalışıyorsunuz? Ben nəqliyyat sektorunda çalıştığımız için. Ve her maşından bize ilkin ödeniş, 3 tane maşın aldırdılar, 3 tane maşın aldırdılar. Her maşınla 15-20 bin biz kredi borcuna ilkin ödeniş verdik ve girdik kredi borcuna. Biz kredi borcuna girenden sonra her maşın için 4 bin maat. Onların Ziya Məmmədovun Qara Çəmədana adlanan Elxan Mayıs Yunus, Elxan Hüseynov, Mayıs Subov ve Yunus Abdullayev. Menden 12 bin maat her maşınla xəddə salmaq için pul aldılar. Eğer sen onlara o məbləği verməsəydin, onlar hayatı boyu maşının işlemeyinə icazı verməyəcəkdi. Xoş işte bu özləri gətirifdi. Maşın da özləri gətirifdi ve divan hükümeti de bizi itəlifdiler. Bundan sonra o iri tutumlu maşın getirdiler, iri Daiwa. Daiwa getirdiler, yine getdi 3 tane Daiwa aldık. Daiwa alandan sonra her maşına yine 4 bin maat bunlara ilkin ödeniş verdim. Onda 110 nömrəli marşrutu işlədirdim. Məhəmməd Hadi'dan Ulduz metrosunun yanına. Ve her maşından bunlara 4000 verenden sonra ve bunlar ben uşağı haradasa bir 500-600 bin kredi borcuna girdim. Kredi altına girenden sonra bunlar her defa beni çağırıp şerriyim benden meyen meblağları pul alırdılar. İdaranın kanunla dövlət sardan yaranmış idaranın reisi Arif Quliyev idi. Arif Quliyev Cavit Qurbanovun başsəridir. Hem de xalası oğludur. İdaranın nəzdində MMC yaratmışlar. MMC'nin rəisi Rövşən Məmmədovdur, Ziya Məmmədovun qardaşı oğlu. Bayisli oğlu onun maviniydi. Davud Əfəndizadı. Bayisli oğlu onun mavini oldu. Dövlət olan orqan işləmirdi. İşləyirdi özəl MMC. Bütün şəhər nəqliyyatını hərəkət elətdirən zad idi. Davud Əfəndizadı idi. Ziya Məmmədovun bayisli oğlu. Ve onların kara cəbədarları da Elxan Hüseynov, Yunus Abdullayev ve Mayıs Usubov idi. Demek bunlar ne iş görürdüler? İdarədə iki tane nəzarət idarası yaratmışdılar. Birinin rəisi Yavar idi, öbürsünün rəisi Bayram idi. İki tane texniki mayını yaratmışdılar. Birinin rəisi Ələsgər müəllim idi, öbürsünün rəisi Vaqif idi. İki tane təhlükəsizlik idarası var idi. İki tane təhlükəsizlik idarəsi var idi. Bunların her birisine ayda 1000 manat pul verməliydim. Ayda her birisine 1000 manat pul verməliydim. Ve haftada onlar 3-4 tane maşınımı o pul verdiğime bakmayarak tutup içeri koyup 500 matrası benden pul alırdılar. Ve her maşından Elxan benden ayda 1000 manat pul alırdı. Şapka kimi. Ben faaliyet gösterdiğim için her maşından Elxan'a 1000 manat pul verirdim. Neçə maşınız var idi? 12. 12 maşın. Ve Elxan'a ayda 1000 manat verirdim ve bununla da biz rahatçılık tapa bilmiyorduk. Hatta biz maşrut işleyirdim Mehmet Adı'dan Ulduz metrosunun yanına Köroğlu'nun üstünden keçtiğim için Köroğlu körpüsünden. Her körpünün üstünden keçtiğim için ayda benden 2000 manat əlavə pul alırdı Elxan. Elxan Hüseynov. Körpünün üstünden keçip bilmiyorum. Dedeler tikiftim benden ayda benden 2000 manat Elxan pul alırdı. Elxan Hüseynov. Demek bu minvalla biraz işledi. İşleyenden sonra beni Davud Efendizade çağırdı idariye ve ben elava hatta maşın az olduğundan elava maşın almağımı tövsiye etti. Ve ben de yerin gösterdiler ki Gayri Respublikanın yanında Isuzu markalı maşın var git götürün. Gittim oradan maşınları götürmeye. Götüren Ərəfədə'de gittim gördüm orada iki maşın var. Ben o iki maşınları götürdüm. İki maşınları götürdüm, qayıtdım, geldim idariye. İdariye gələndə Davud Efendizade mənə sual verdi ki, niye iki tane maşın götürmüşsən? Hadi 24 saat vaxt qoydu ki, 24 saatte mən 100 bin dolar pul getirdim. 100 bin manat pul getirməlisən. Mən isə onun üstüne kövrəldim. O kövrələndə, o qıldığı namazı and içdi.
Allah'ın Kur'an'ı çıxartdı sorusuna koydu ki, senin vaxtından gidin. Eğer o pul vaxtına çatmasa, sen maşorta bağlayacağım. Təzəvvürü götürüp getdim, qohumuna, nəqrəbədən boş geldim, getdim, verdim Davud Efendizadiyə. Davud Efendizadiyə. Ve ondan sonra Davud Efendizadə pul alandan sonra Özbəyə zəng elədi. Özbəy dedi ki, bəli, mən burada maşın yoktu. Ondan sonra mənə möhlət verdiler. Möhlət verəndən 2 ay sonra maşın geldi. Getdim əlavə 10 dənə maşın götürdüm. 10 dənə maşın götürdüm, təqribən 1,5 milyon kredit altına girdim. Və mən kredit altına girdim və hər maşından da 4000 manat. 4000 manat zada pul verdim. Elxan Hüseynova. Allah xeyir versin, nə ki maşından çıxsın, xəttə fəaliyyət göstərsin. 40000 manat belə ünvandan pul verdiniz. Bu. Və 110000-də qabaqcan verdiyim üçün, 110000-də qabaq verdiyim üçün. Deməli 2 ay ərzində bunlar məndən almışdı 150000. O vaxtı orada biz paralel işləyirdik, 11 nömrəli marşrutdan sahibi Qalibdi. Sədir Əli Qabil. Bu da Qabildən əkaz versin, 10000 manat alıbdı. Ki onun xəddim, mənim xəddimin üstünü açsın. Ona görə də bu adam məni sıxırmış. Əgər məndən 3 ay ərzində 150 min almışsansa, atıfağı Allah da olsun, Qabili məmişsin məni salıb mənim marşrutumu mənim məhvilisən. Bu maşınları məni yaldırırdın. Və sonra da öyle oldu ki, mən orada aldığımla verdiğim bir-birini bağlamadığı üçün, mən getdim 103 nömrəli marşrut aldım, Hövsan Neftçilər. Və bu marşrutu Davud Efendizadiyə bağışladım. 150 minə aldığım qiymətli marşrutu Davud Efendizadiyə bağışladım. Pulsuz? Pulsuz, təmənnəsiz. Marşrutlarda qaldı orada? Maşınlar yox, məndə qaldı. Getdim 103-ü aldım və 103-ü işlətdim. 103-ü işlədəndə orada da kət marşrutları olduğu üçün, idarənin müəyyən əməkdaşları mənə imkan vermədiyi üçün mən getdim ziyanı. Aldığımla verdiyim bir-birini bağlamadı. Bağlamayandan sonra bunları gəldilər 2015-də. Maşın, Bakubusun maşınıydı. Hadisi törətdi. Hadisi törədəndə Ziya Məmmədovkili işdən çıxartdılar kollektiv. Mən bununla əlaqədə Respublika Prokurorluğuna müraciət etdim. Və mənə dəymiş ziyanı müəyyənləşdirmək üçün müəyyənləşdirib Respublika Prokurorluğuna. Onlar da mənim işimi göndərdilər korrupsiya idarəsinə. Çəkinirdi, ümidlərimiz var idi, söz verirdilər ki, sənə yaxşı xəd verəcəm, səni belə eləyəcəm, belə eləyəcəm. Bunlar hamısı bizi yola verməkdən örtüydü. Və sonra da hər şey əldən gedəndən sonra da biz bununla əlaqədar korrupsiya idarəsinə 18 dənə sahibkar müraciət elədik. Korrupsiya idarəsinə sahibkar müraciət eləyəndən sonra bizim işi verdilər korrupsiya idarəsində Heydar adlı bir şəxsə. Heydar adlı şəxsə verdilər. Heydar da işi aparan ərəfədə, O adamla biz çox narahatçılığımızı bildirirdik. O da məni çağırdı. Məni çağırandan sonra mənə aldığı, verdiyim məbləğin 10%-ni təklif elədi. 10%-ni təklif elədi ki, 10% məbləğin verəyəsən, 1,5 milyon da qol çəkəyəsən ki, almışam pulu. Mən də bunu etmədim. Etməyəndən sonra onlar götürdülər, qərar çıxartdılar ki, təsdiqin tapmadı. Bu nə tər təsdiqin tapmaya bilərdi ki? Pulu mən vermişəm. Sonra da bu Elxan Gil gəldilər, şikayət elədiyim adamlar məni küçədə görürlər. Hamısı mənə düşman kimi münasibət göstərirlər ki, getdim bizdən şikayət aldım, biz də şikayət etdim, biz də apardıq 10 milyon verdi korrupsiya idarəsində, bizi ziyanə nesi aldın. 10 milyon onlar korrupsiya idarəsi gedib, deməli, mən pulu vermişəm Elxan Yunus'u Maysam. Elxan Yunus Maysa pulu verib Davud Efendizadiyə. Davud Efendizadə də pulu veribdir Ziya Məmmədovun oğlu Anara. Bu belədir. Belə deyirlər, yox, bu 100% belədir. Bizim korrupsiya idarəsi də Anar Məmmədov çağırdı. O qarşı tərəfin dediyinə görə bunlardan 10 milyon pul alıbdır Anar Məmmədovdan. Və 10 milyon pulun da, mənim verdiyim 1,5 milyonda 10% mənə təklif eləyirdilər. Mən də bundan razılaşmadım və bunun üstündə müstəntiqlə mənim aramda böyük bir spor düşdü. Bəs digər 17 nəfəri necə razılaşdırdılar? Onlardan da müəyyənlərinə müəyyən məbləğ verdilər, Müəyyənlərinə də mənim kimi ad boy verdilər. Avtobuslar mülkiyyətdədir, mənimdir. Bu dəqiqə 800 minə yaxın kredit borcum var. Kredit borcunu ödəyə bilmirəm. Aldığımızla verdiyimiz bir-birini bağlamıyor. Və biz bununla əlaqədar onu görə də Respublika Prokurorluğuna müraciət elədik. Onlar da korrupsiya idarəsinə müraciət edib. Biz müstəntiqlə spor eləyəndən sonra
Kamran Aliyev, bizim indiki baş prokurorumuz, o vaxtı korrupsiya rəisiydi. Məni qəbul etdi. Mən də fikirləşirdim ki, məni qəbul eləyəndə dövlət tərbiyəsi almış adamdır, bundan bir hikmətli söz oxuyacağım. Kamran Aliyev məni qəbul elədi, biz otduğumunla söhbət eləyən vaxtı Kamran Aliyev məni allatdı deməyə utanla, prosesi sadəcə yola verdi. And istəyir, söz verdi ki, sən kömək eləyəcəm. Kamran Aliyev məni qəbul eləyəndən sonra 1200 dəfə Respublika Prokurorluğuna müraciət eləmişəm. Nə qədər saytlara çıxandan sonra məni Orxan İsayev onun müavini qəbul elədi. O da mənə söz verdi, o da məni yola vermədi. Mən bu günlərim götürüb Respublika Prokurorluğuna Mehriban xanıma, Milli Təhlükəsizlik İdarəsinə Əlin Ağıyevə müraciət etdim. Və başıma gələnləri bunlara danışdım. Bunlar da götürdülər Respublika Prokurorluğu, mənim işimi göndərdilər Respublika Prokurorluğuna. Təzən eyni yerə? Bəli, eyni yerə. Deməli, baş idarənin Pensiyonlar Tədqiqat İdarəsi və idarənin rəis müavinidir. Kazım Həmzayev, Həmzatov. Deməli, bu Kazım Həmzatov mən bir məktubla müraciət eləyir ki, güya məni çağırıblar. Təlim tərbiyə eləyiblər. Mənə deyiblər, əgər narazı qalsan, yuxarı distansiyalara məlumat verərsən və məni uyğu yoluna başa salıb yola salıblar. Mən bu adamı tanımıram. Bu adam kimdir? Görməmişsiniz. Görməmişəm də. Heç məni, o adamın qabana çıxsam da məni tanımaz. Mən başa düşə bilmirəm. Mən çağırıb bunlar nə təlim tərbiyə keçiblər? Bunlar mənə nə yol göstəriblər? Bunlar mənə yol göstəriblər ki, sən 10% pul veririk. Bunlar mənə 10% puldan başqa nə təklif eləyiblər ki? Mən heç bir şey təklif eləməyiblər. Biz bu torpaq üstündə qan töydük, can qoyduq ki. Sizəm də Qarabağ qazısınız. Bəli, Qarabağ qazısınız. Biz bu torpaq üstündə qan töydük, can qoyduq ki, torpaq üstündə gəzməyə haqqımız olsun. Biz demədik ki, prokurorluq orqanları keçsin anda vətəndaşdan pulu alsın, bizim də haqqımızı tapdalasın deyəsin, yer çıxıq. Bunu Allah da qəbul eləməz. Bəndə də qəbul eləməz. Qanun hansı yerində yazılıbdır ki, vətəndaş götürüb şikayət eləyər prokuror orqanları, prokuror yerində onun pulunu alır, yaxud deyək ki, vətəndaşı sən yalan danışırsan. Hazırda həmin avtobuslar nə durumdadır, haradadır? Avtobusların bu dəqiqə 8 dənəsi cərbə meydançasındadır. Çünki o vaxtı bankın müdürü vardı, mən o avtobusların 8-in ona verdim, 8-in ona verdim. Bankın müdürünü, 20 saylı filialı İsa Məmmədov adlı şəxsəm. O adam da dedi ki, kredit borçları bağlayacağım. Adam da 4 il işlədədi, mən kredit borçları bağlamadı. Bağlamayandan sonra ləğv etmə, məni verdi məhkəməyə, mən də qarşı tərəf verdim məhkəməyə. Mən də getdim, qarşı tərəf məhkəməyə verən sonra orada təlim tədbir qərarı deyirlər. Təlim tədbir qərarı verdim, maşınları tutdum, qoydum cərmə meydançasına. Hal-hazırda da işimiz orada məhkəmədədir, maşınlar da cərmə meydançasındadır. Maşınlar da sınadınızlar. Bəli, maşınlar da mənim adımadır. Yəni onlar keçirməyib də sənədlə adınız. Xeyr, xeyr, sənədlə biz sadəcə aramızda icarə müqaviləsi və saziş bağlayıb maşınları vermişdik. O da icarə müqaviləsinə görə sizə pul ödəyirdi mi ayda? Ödəməyibdi. Deyib ki, verəcəm, verməyibdi. O da bu tərəfdən bizə alladı. Neçə müddət istismar elədi sizin maşını? 4 il. 4 il istismar elədi. Bəli, 4 il istismar elədi, o da 1 manat pul vermədi. Bununla əlaqədə korrupsiya idarəsinə yenə müraciət, Respublika prokurorluğuna müraciət elədim. Respublika prokurorluğu götürdü, məni azad verdi. Respublika prokurorluğu məni bir dəfə çağırdılar, elə-belə danışdırdılar, heç onda da nə qarşı tərəfi çağırıblar, nə məni. Prostu Respublika Prokurorluğu bu dəqiqə bircə dənə vəzifəsi var, vətəndaşla dövlətin arasında uçurum yaratmaq. Borcunuz hansı bankadır hazırda? Bankov Azərbaycana. O da bağlanıb. O da bağlanıb, nə üçün bağlanıb, yenidən ləğv etmə var ki. Hə, ləğv etmə sizi verir məhkəməyə. Bəli, ləğv etmə bizi verirdi məhkəməyə. Hələ məhkəmə pulu qarşı tərəflə müştəri ödəməyimiz barədə çıxardıbdır. Bir də qarşı tərəfə hədəsi 400 min manat cərimə yazıbdılar pulu ödəmədiklərinə görə. Müraciət eləmək istəyirəm Əlin Ağıyevə. Kim? Hörmətli Əli müəllim. Sizə göndərdiyim 2 məktubu Respublika Prokurorluğuna göndərmişsiniz. İmkan dairəsində. Mən inanıram ki, Respublika Prokurorluğu bir ildə görmədi, 5 ildə görmədiyi işi siz bir gündə orada açarsınız. Mən xahiş eləyərəm prezidentdən və xanım Mehriban xanımla. Mənim işimi Baş Müstəqilliyi Daxili İşlər Nazirliyinin Baş Müstəqilliyi İdarəsinə göndərsələr. İnanırsan ki, mən sənə Qurana and içərəm ki, o bir sutkuya açılar. Prostu bizim başımıza dövlətin oyunların hamısını açan Respublika Prokurorluğudur.
Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.